Salam əziz şagirdlər, salam əziz izləyicilər. Mövzu sınaqlarına davam edirik. Mövzu sınaqlarından 3.1. Bu sınaqda izlənə nəşriyyatının 9-cu siniflər üçün olan sınaq topusundandır. Baxaq suallara. Birinci sualda belə bir iki qat bərabərsizliyi verib. Bu bərabərsizliyi ödəyən neçə sadə ədəd var? Hər tərəfin 3-ə bölək, x-i qiymətləndirək. X böyük bərabər olanda 3 olacaq. 3-ü 3-ə bölsək 1, 45-i 3-ə bölsək 15. Bu aralıqda neçə sadə ədəd var? Sadə ədədləri yazaq bu aralıqdakı 2, 3, 5, 7, 11 və 13. Bunların sayıda olacaq 6 sayda. 6 sayda B variantı. Sonra ikinci suala baxırıq. İkinci sualda x kvadrat çıxılsın y kvadratın qiymətini verib 7. X, y natural ədədlər olarsa x kvadrat plus y kvadratın cəmini tapaq. Bunu əvvəlcə qruplara ayırıram. X minus y vurulsun x plus y. Bərabərdir 7. X minus y. Yəni deməli x və y aylıqda natural ədədlər olarsa x minus y və x plus y 7-nin bölənləri olacaq. X minus y-ə 1, x plus y-ə 7 deyə bilərik. X minus y bərabərdir 1, x plus y bərabərdir 7. Bu tənliyi həll etsək, tərəf-tərəfə toplayaq. X plus y 2x, mənfi y ilə müsbət y islah olundu, sıfıra gedir cəmi. Bərabərdir 1 üstə 7, 8. Buradan x-i tapırıq. 8 bölünsün 2, 4. Hər hansı bir tənliyi də yerinə qoysaq, yuxarıdakı verilən tənlilərdə hər hansı bir yerinə qoysaq, y-i də taparıq 3. Bizdən bunların kvadratları cəmini istəyir. Yəni 4-ün kvadratı plus 3-ün kvadratı. 16 plus 9 cavab 25 edər. D variantı. Sonra 3-cü suala baxırıq. Nömrə 3. Bu ifadənin qiymətini tapın. 1 bölünsün kök altı 625-dən 1, 2, 25 çıxır. Plus 1 bölünsün kök altı 100-dən 10 çıxır. 10. Bərabərdir. Orta məxrəci gətirsək, orta məxrəci 25 və ona 50, 50-dir. Yəni bunların əkubu 50-dir. 50-də 2 plus 10-da 1-i də yazaram. 50-də 5 şəklində. Bu da bərabərdir. 50-də 7. 50-də 7 cavablar onluq kəsrindən verib. Yəni bunun məxrəcini 100-ə gətirsək, hər tərəfini 2-ə vururam. 100-də 14. 0-dan 100-də 14. Cavab D variantı. Sonra 3-cü, 4-cü suala baxaq. 4-cü sualda belə bir çevrə verib. Bu çevrədə deməli CD, CD vətəri, CD vətəri. CD vətəri böyüdür AB vətərindən. M qövsün verib, N qövsün verib, X-in ən kiçik tam qiyməti neçə dərəcədir? Əgər CD qövsü, CD vətəri AB vətərindən böyüdürsə, o zaman CD-nin ayırdığı qövsdə, yəni N qövsdə böyük olacaq M qövsündən. M və M-in qiymətini verib, N-in qiymətini verib 12 plus X, daha doğrusu 12 X plus 35, böyük olacaq M-in qiyməti isə verib 12 X plus 47. Bu bərabərsizliyi həll edək. 12 kız çıxılsın 12 kız. Böyük olacaq 47 çıxılsın 35'den. 2 kız böyükdür. 47'den de 35 çıxsaq. 12 x da böyük olacaq 6'dan. Ve bu bərabərsizliyi ödeyen en kiçik qiymet olacaq 7. 6'dan böyük edilir içerisinde en kiçik 7'dir. Cevap Y variantı. Sonra 5. suala baxırıq. Nömrə 5. İfadəsinin qiymətini tapın. 3 üstü kök 3. Bunun da qüvvətində kök 3. Qüvvəti qüvvətə yüksəldəndə bilirik ki, bunlar vurulur. Yəni 3 üstü kök 3 vurulsun kök 3. Kök 3-ü də kök 3-ə vursaq edər 3. 3 üstü 3. Bərabərdir 27. Cavab A variantı. Sonra digər suala baxaq. 6-cı sualda M-in hansı qiymətində kvadrat tənliyinin köklərini bir digərindən 3 dəfə böyükdür? Verilmiş kvadrat tənliyi yazaq. X kvadrat çıxılsın 12 x plus M bərabərdir 0. Köklərin biri digərindən 3 dəfə böyükdür. X1 olsun 2 x. X2 olsun 3 x. Bundan 3 dəfə böyükdür. Bilirik ki, vektor eləməzsən köklər cəmi x1 plus x2 ikinci həddin çevrilmiş kvadrat tənliyində ikinci həddin əksinə bərabər olacaq. Yəni mənfi 12-nin əksi müsbət 12. Buradan x1 plus x2 yəni x plus 3x bərabərdir 12. 4x bərabərdir 12-yə. X tapdıq 12 bölünsün 4. 3. Buradan da x1-imiz olacaq 3. X2-imiz olacaqsa 3 vur 3. Bunun 3 qatıdır. 9. Bunları tapdıq. Və V teorimdə də 1, 2 köklər hasili sərbəst ədədlə bərabərdir. Yəni, M bərabərdir. X1 vurulsun X2-yə. M də buradan bərabərdir. 3 vurulsun 9. Cavab 27. Bu şəkildə. Y variantı. Sonra növbəti sual. Kvadratın perimetri P tərəfi deməli A 9-dan 12 arasındadır. Şəklində olarsa onun perimetrini qiymətləndirin. Kvadratın perimetri bilirik ki, P bərabərdir 4 A'ya. P bərabərdir 4 A'ya. O zaman bu bərabərsizliyin hər tərəfini 4-ə vursaq, 4 A, yəni 9-u 4-ə vursaq 36, 12-ni 4-ə vursaq 48.
4 anda dedi ki P'ye beraberdir. P 4 aya beraber idi. Deməli P olacaq 36-48 aralığında. Bu qədər sadə. 7'de B variantı. Sonra 8-ci suala baxaq. Nömrə 8. İfadəsinin qiymətini hesablayın. Bunu yazaq. Kökün altında 7 plus 3-cü dərəcədən kökün altında 11 minus 4-cü dərəcədən kökün altında 79 plus 5-ci dərəcədən 32'den deməli 32 2 üstü 5'dir. 5-ci dərəcədən 32'den 2 çıxır. Bu da bərabərdir. Kökün altında 7 plus 3-cü dərəcədən 11 minus 74, 79 plus 2 edir 81. 4-cü dərəcədən 81'den de 3 çıxar. Bu da bərabərdir. Kökün altında 7 plus 11 çıxsın 3, 8. 3-cü dərəcədən 8'den de 2 çıxır. Kökdən 2 çıxdı. Bərabərdir. Kökün altında 7 plus 2, 9. Bundan da 3 çıxar. Bu şəkildə. Sonra 9-cu suala baxaq. AC 4, CD'ni 5 verib. AB parçasının uzunluğunu tapın. Şəkli indi buradan görürsüz. Əlavə olaraq çəkmirəm. Çevrədə olan metrik münasibətlərə əsasən toxunanın kvadratı, AB'nin kvadratı bərabərdir. AC vurulsun AD. Bu şəkildə. AB'ni tapmalıyıq biz. AB'nin kvadratı bərabərdir. AC'nin qiyməti 4'dür. AD'nin qiyməti olacaq. AC plus CD. Yəni 4 plus 5. Bu da bərabərdir. Deməli 4 vurulsun 4 üstə də 5, 9. AB'nin kvadratı bərabərdir 36'ya. AB de beraberdir. Kök altı 36. Yani 6'ya. Cevap C variantı. Sonra 10. suala bakalım. A minus 4 vurulsun x beraberdir 8. Tənliyinin həlli natural ədəd olarsa A'nın alabileceği kıymetler cəmini tapın. Bilir ki AX beraberdir 5 yaşında verilen tənlikdə A beraberdir. Deməli daha doğrusu yok. Bunu bu şekilde yazacak da. Yani burada həllini soruşur. Mən elə bildim ki burada həllərin sayı soruşur. Bərabərdir 8. Buradan x bərabərdir 8 bölünsün a minus 4. Tənliyin kökü yəni x natural ədəd olarsa a'nın ala biləcəyi qiymətlərin cəmini tapaq. X natural ədəd olarsa o zaman a minus 4 də 8-in natural bölənləri olmalıdır. Yəni a minus 4 a minus 4 8-in natural bölənlərindən 1 ola bilər. A minus 4 8-in natural bölənlərindən 2 ola bilər. A minus 4 4 ola bilər. A minus 4 8 ola bilər. Buradan da A bərabərdir 5'e. Diğer taraftan A bərabərdir 6. A bərabərdir 4 üstüne 4 gəlsə 8. A bərabərdir 12. Yəni A 5, 6, 8 ve 12 qiymətlərində tənliyin kökü naturaldır. Bunların cəmini tapaq. 5 plus 6 plus 8 plus 12. Cavab 31. Bu şəkildə. 13 sualda B variantı. Sonra digər suala baxaq. 11-ci sualda. Nömrə 11. X minus 2Y minus 5'in kvadratı. Plus 3X plus Y minus 8'in kvadratı. Bərabərdir 0. Cəmin 0 olması üçün əks ədədlər olmalıdır. Yəni, əks ədədlərin cəmi 0 edir. Amma burada görürük ki, kvadratlarda yəni, bu mümkün deyil. Hər bir ifadə kvadratdır və cəmin soruşursa, yəni bu o halda mümkün ola bilər ki, hər biri aylıqda 0 olsun. Hər biri aralıqda 0 olmalıdır. X minus 2Y minus 5 bərabərdir 0'a. 3X plus Y minus 8 bərabərdir 0'a. Buradan X minus 2Y tapırıq 5. 3X plus Y 3X plus Y bərabərdir 8'e. Bu verilən iki tənliyi həll etsək, yəni bunu X minus 2Y bərabərdir 5. 3X plus Y bərabərdir 8. Bu sistem tənliyini həll etsək, x və y tapaq. Buradan ikinci tənliyin hər tərəfin 2-yə vururam. Birinci tənliyi 1-ə vursaq, yəni dəyişməsək alınacaq. Deməli, x minus 2y bərabərdir 5. İkinci tənliyi də isə hər tərəfin 2-yə vursaq, 6x plus 2y bərabərdir 16. Və tərəf tərəfə toplasaq, buradan x plus 6x, 7x bərabərdir. Mənfi 2y plus 2y 0-a gedir. 7x bərabərdir 516, 516, 21. Buradan da x bərabərdir 21 bölünsün 7. Yəni 3. X bərabərdir 3'dür. Hər hansı bir tənliyi də yerinə qoysaq, tutaq ki, birinci tənliyi də x minus 2y bərabərdir 5 də yerinə qoysaq, 3 minus 2y bərabərdir 5. Buradan da 2y bərabər olacaq. 2y bərabərdir. Mənfi 2. Y də tapdıq. Mənfi 2 bölünsün 2, mənfi 1. Hər birinin qiymətini tapdıq. Bizdən x, y hasilini istəyir. Yəni 3 vurulsun, mənfi 1. Cavab mənfi 3. Bu şəkildə. 11-ci sualda B variantı. Növbəti suala baxaq.
Terliğin sonsuz sayıda halli olması için A ve B'ni tapın. Nömrə 12. 4x minus ax plus b minus 11 beraberdir 0. Deməli, tənliyin sonsuz sayda həlli olması üçün ax beraberdir 5 şəklində verilən tənliklərdə tənlikdə a beraber 0 ve b beraberdir 0. Eyni zamanda hər ikisi 0 olanda sonsuz sayda həlli olur. İndi verilən tənliyi bu şəkildə gətirməliyik. Bu ifadədən x-in mötərizə xaricində çıxarsaq qalacaq 4 minus a. Bərabərdir. B və 11-i sağ tərəfə keçirdək. Olacaq mənfi 11-i sağ tərəfə keçirsə müsbət 11 çıxılsın B. Aha. Son sayda həlli olması üçün x-in əmsalı 4 minus A da 0 olmalıdır. 11 minus B də 0 olmalıdır. Buradan A bərabərdir 4-ə, B də bərabərdir 11-ə. Bu şəkildə. A 4, B 11. Cavab Y variantı. Növbəti suala baxaq. 13-cü sualda. 13-cü sualı şəkil üzərində işləyək. Şəkildə verilmiş yarım çevrədə B toxunandır. CBA'nı 50 dərəcə verib, bizdən BAD bucağını istəyir. Bu alfanı istəyir bizdən. BAD bucağı. 50 olarsa, deməli, ABC bucağı, o zaman AB qövsü olacaq. Deməli, 50-nin 2 qatı. 100 dərəcə. 100 dərəcə. Şəkildə də yarım çevrə verib. Yarım çevrədə 180 dərəcədir. Yəni tam çevrə 360 dərəcə, yarım çevrədə onun yarısı 180 dərəcə. O zaman BC ilə deməli BC qövsü ilə AB qövsünün cəmi 180 olmalıdır. AB-ni 100 verib BC-yə də düşür 80 dərəcə. Toplamı 180 olsun. BC oldu 80 dərəcə. Bir dəqiqə görək yazacaq mı burada? BC 80 dərəcədir. Buradan A bucağı da bərabər olacaq. Deməli alfa da bərabər olacaq. Daxili çəkilmiş bucaq olduğundan 80-in yarısı 80 bölünsün 2 bərabərdir 40 dərəcə. Bu şəkildə. Sonra digər suala baxaq. 14-cü sualda tənliyin kiçik kökünü tapın. X üstü 4 minus 5 bərabərdir 11. Tənliyin kiçik kökü x üstü 4 bərabərdir 11 plus 5. Deməli 16'ya. X üstü 4 bərabərdir. 16 da 2 üstü 4'dür. Cüt dərzdən qüvvət olduğundan deməli x olacaq plus minus 2. Müsbətini də götürəcəyik mənfisində. Bizdən də kiçik kökünü istəyir. Kiçik kökü də olacaq mənfi 2. Cavab A variantı. 14-cü sualda A variantı. 15'e baxırıq. Tənliklər sisteminin sonsuz sayda həlli olduğu bilərək M bölünsün M nisbətini tapın. Sonsuz sayda həllin şərtini bilirik ki, nömrə 15. Əmsallar nisbəti bərabər olmalıdır. Yəni M bölünsün 5, bərabərdir 6 bölünsün 2, bu da bərabərdir 9 bölünsün M. 6-nı 2-yə bölsək burada 3 qalır. Aha. Deməli ayrılıqda hər biri M bölünsün 5 də 3 olmalıdır. M bölünsün 5 də 3 olmalı. 9 bölünsün M də 3 olmalıdır. Buradan N-i tapırıq 5 vurulsun 3. 15. M isə tapırıq. 3M bərabərdir. 3M bərabərdir. 9 olduğundan M də bərabərdir. Olacaq 3. Bizdən nə soruşur? M bölünsün M nisbətini istəyir. M bölü M. Yəni 15 bölünsün 3. Cavab 5. Bu şəkildə. Y variantı. Digər suala baxaq. Düz bucaqlı üç bucağın perimetri 36'dır. Xaricdən seçilmiş çevrənin radiusu 7,5 olarsa onun daxilə seçilmiş çevrənin radiusunu tapın. Nömrə 16. Düz bucaqlı üç bucaqda xarici çəkilmiş çevrə R bərabərdir. S bölünsün 2. Daxili çəkilmiş çevrənin radiusu isə kiçik R bərabərdir. A plus B çıxılsın S bölünsün 2-dir. A, B katetdir. S isə orada hipotenuzdur. Deməli, xarici çəkilən çevrənin radiusu 7,5-dir. R bərabərdir. Böyük R bərabərdir. 7,5-ə. 7,5. 7,5 də bərabərdir. Deməli, R bərabərdir. S bölünsün 2. Buradan S-ni tapdıq. 2 vurulsun 7,5. Yəni 15. S-ni tapdıq 15. Digər tərəfdən də bu üst bucağın perimetrini 36 verib. Düz bucağlı üst bucağı seçirik. Seni 15 tapdıq. Burada olsun A, B. Bunun perimetrini verib bizə 36. Yəni A plus B plus 15 bərabərdir 36. Buradan A plus B'ni tapdıq. 36 çıxsın 15. 21. Bizdən nə soruşur? Onun daxilə seçilmiş çevrənin radiusu. Kiçik yer. Kiçik yer bərabərdir. Dedik ki A plus B çıxılsın S bölünsün 2'dir. A plus B 21'dir. S'ni tapdıq. 15 bölünsün 2. 21 çıxılsın 15. 6. 6'ını da 2'ye bölsək 3. Bu şəkildə. Sonra 17. suala baxırıq. 17. sualda tənliklər sistemindən X plus Y plus Z cəmini tapın. Bu tənliklər sistemini tərəf tərəfə toplasaq. İstəyirsiniz bunu yazaq. Nömrə 17. Götürək bunu. X plus Y bərabərdir 25. X plus 2Z bərabərdir 32. 2Y plus Z bərabərdir 33.
Tanışlar sisteminde x plus y z zemini tapın. Verilen tanışları alt alta toplasak. 2x, x yani alt alta üstünde toplasak. 2x plus x burada x'ların zemi ile de 3x. Y'ler y, burada da 2y var. 3y. Z'lerin de zemi plus 3z. Berabərdir. 25, 32, 33 zemler de demeli edeceğiz. 65, o da 25, 90. Her tarafını 3'e bölsek x plus y plus z de almış olarak 90 bölünsün 3. Cevap 30. 17'de 30. Sonra diğer sıra bakalım. Nömrə 18. İfadəsinin tam hissəsini tapın. Deməli, kök altında 50 plus kökün altında 32 minus kökün altında 18. Bərabərdir. Kök altında 50-ni yazıram. 25 vursun 2 kimi. 25-dən çıxacaq 5. 5 kökdə 2. 32 4 kökdə 2-dir. Kök altında 18 isə 3 kökdə 2. Yəni 18-də yazacaq. Kök altında 9 vursun 2. 9-dan 3 çıxır. Kök 2 isə kökün altında. 2 isə kök altında qalır. Bu da bərabərdir. 5 kök 2 plus 4 kök 2 9 kök 2. Ondan da 3 kök 2 çıxsa edər 6 kök 2. Bunun tam hissəsi. Tam hissəsini tapmaq üçün. Altını da kökün altına salsaq edər. 36 vur 2 72. Kökün altında 72. Kök altında 72'den de təqribi çıxacaq. 8 tam neçəsə. Bunun tam hissəsini soruşur. Tam hissə də bərabərdir 8'e. 18'de 8. Sonra diğer sorulara baxaq. Nömrə 19. 12.04.2021 tarixində Hərbi Qənimətlər Parkında 300 ədəd düşmənin hərbi texnikası nümayiş olunub. Tankların sayı topların sayından 2 dəfə çox. Avtomobillərin sayından isə 3 dəfə az olarsa neçə ədəd tank nümayiş olunub? Aha, tankların sayı. Tank. Deməli tank olsun, top və avtomobil. Avtomobil. Tankların sayı x ile, topların sayı y ile, avtomobillerin sayı da tutaqca A ile işare edirəm. Deyir ki, tankların sayı topların sayından 2 dəfə çox. X bərabərdir 2y. Avtomobillerin sayından isə 3 dəfə az. Deməli, x avtomobillerin sayından da 3 dəfə azdır. Bu da bərabərdir A bölünsün 3'e. Hər tərəfin 3'e vursaq. Deməli, bunu belə bir şəkildə yazmıram. X bərabərdir 2y. Sonra da deyir ki, yəni tankların sayı x A'dan 3 dəfə az olarsa, o zaman A da x'dan 3 dəfə çox olacaq. Deməli 3x olacaq. A 3x olacaq. Buradan hər birini y ilə ifadə edək. X 2y ilə bərabərdir. A da yəni 3x x-in də yerinə 2y yazsaq olacaq 3 vur 2y. 6y. Hər birini y ilə ifadə elədik. Cəmi 306 ədəd texnikadır. Deməli x plus y plus z plus a bərabərdir 306. X-in qiyməti 2y plus y plus a-nın da qiyməti 6y-dir. Bərabərdir 306-ya. Buradan y-lərin cəmi 9y bərabərdir 306. Y de beraberdir. 306'ını 9'a bölsək eder demeli. 34. Bizden tankların sayını istedir. Tanklarda x'dan aşağı edilmişti. X de 2y idi. 2 vurulsun 34. Beraberdir 68'de. Bu şekilde. Sonra 20. sola baxaq. Demeli 2 kəsişən vətər verib. J, N, M nöqtəsində kəsişir. K, P. J, N və KP vətərləri M nöqtəsində kəsişir. MP-nin qiymətini verib. Aha, qiymətləri verib. 3x plus 1, MK-nı verib 4, MN-i verib 5x plus 5. J, M 2 olarsa x-i tapın. Çevrədə olan metrik münasibətlərə əsasən burada. Deməli, K, M vurulsun MP bərabərdir. J, M vurulsun MN-ə. Vətərlər kəsişdikdə ayrılan hissələrin hasilləri bərabərdir. KM-in qiyməti, deməli, KM deyəndə, yəni MK-da MK-nın qiyməti 4 verib, MP-nin qiyməti 3x plus 1 verib, 3x plus 1, JM-in qiyməti 2 verib, MN-in qiyməti isə 5x plus 5. Sadələşdirsək, 12x plus 4 bərabərdir, 2-ni də 5x plus 5-ə vursaq, 12x plus 10. Bu şəkildə, buradan x-i tapaq, 12x çıxılsın 12x. 2x bərabərdir 10 çıxılsın 4. 6-ya. Buradan da x tapırıq 3. Cavab 3. 20-ci sualda cavab 3. Sonra digər suala baxaq. Sualda ifadəsinin qiymətini hesablayın. 625-i yazıram. 625 üstü 0,15-dir. 625-i yazıram. 25-in kvadratı üstü 0,15. Vurulsun. 4-ü yazıram. 2-nin kvadratı üstü 1,5. Bu da bərabərdir. 25 üstü. 2-ni 0,5-ə vursaq 1. 2-ni 1,5-ə vursaq 3. 25 vurulsun 8. 25-i də 8-ə vursaq cavab 200 edər. 21-ci sualda cavab 200. Sonra 22-ci suala baxaq.
23. sıralda x ve y'de edilen hendesi ortası 3'tür. Yani ikinci dereceden çoğaltı x, y beraberdir 3. Buradan da her tane kvadratı 3 yazsak x, y hastalığı 9'dur. Bunu taptık. Bizden ne istiyor? Adedi orta 4'tü. Aha. Adedi orta 4'tü. Adedi orta 4 olarsa yani x plus y bölünsün 2 beraberdir 4'e. Buradan da x plus y beraberdir 8. Bunu taptık. Sonra bizden ne istiyor? X kvadrat plus y kvadrat ifadesinin kıymetini tapın. X kvadrat plus y kvadrat da yazabilirim. X plus y'in kvadratı minus 2xy. Bu da beraber x plus y'in kıymeti 8 tapmıştık. 8'in kvadratı çıksın 2xy. X'in de kıymeti 9. 64 çıksın 18. 64'ten de 18 çıksak eder 46. Bu şekilde. Sonra 23. sıra bakalım. X'i verip menfi 2 4 aralığında bizden menfi 3x plus 2y plus 4 beraber 0 olarsa y'nin tam kıymetler cəmini soruşur. Deməli y'nin de kıymeti gəlin əvvəlcə y'i tapaq buradan 2y beraberdir. Evet, bunu köçürdüm. Menfi 3x plus 2y plus 4 beraberdir 0. Buradan y'i tapsaq 2y beraberdir. Menfi 3x sağ tarafa geçsə 3x. Müsbət 4 sağ tarafa geçsə çıx 4. Buradan da y beraberdir. 3x minus 4 bölünsün 2 olacaq. Aha, bu şekilde. Ve bize de x'in kıymetleri çoxluğunu verir. Y'i x ile ifade edelim. X'in kıymetleri çoxluğunu verir. Mənfi 2, 4 aralığında. Burada 3x minus 4 bölünsün 2'ni yaratmalıyıq. Her tarafını evvelce 3'e vuraq. 3x bölge olacaq. Mənfi 2'ni 3'e vursaq. Mənfi 6. Kiçik beraberdir. 4'ü 3'e vursaq 8. 4'ü 3'e vursaq 12. Sonra her tarafından 4 çıxaq. 3x minus 4 bölge olacaq. Mənfi 6'dan da 4 çıxsaq. Mənfi 10. Kiçik beraberdir. 12'den 4 çıxsaq 8 edir. Sonra her tərəfini 2-yə bölsək 3x minus 4 bölünsün 2. 8-i 2-yə bölsək 4, mənfi 12-yə bölsək edədi mənfi 5. Aha, 3x minus 4 bölünsün 2 y-in qiymətidir. Yəni o zaman ben bunun yerine y yaza bilərəm. Y mənfi 5-dən böyükdür, 4-dən kiçikdir. Bu aralıqda yerləşən tam qiymətlərin cəmini tapaq. Yəni mənfi 4, mənfi 3, mənfi 2, mənfi 1, 0, 1, 2, 2 plus 3 plus 4. Bu da beraberdir. Bunlar demek hamısı islah olunur. Mənfi 4, müsbət 4. Sıfıra gedir bunlar. Cevap 0. Sonra diğer sola baxaq. X üstü 5K minus 18 plus 6X plus 3P minus 17. Beraber 0 kvadrat tənliyinin köşeleri karşılıklı ters edilir olarsa P vurulsun K ifadəsinin qiymətini tapın. Əgər bu kvadrat tənliyidirsə, o zaman 5k minus 18 2'ye beraber olmalıdır. X kvadrat olması için 5k minus 18 beraberdir 2'ye. Buradan 5k beraberdir 20'ye. K'nı da tapdıq 4. 20 bölünsün 5 4'tür. Sonra deyir, köşkleri ters edilirsə. Köşkleri ters edilirsə, 1 2 ters edilirsə hasılı 1'e beraberdir. İstəyirsə bunu bu şekilde göstərirsə daha rahat olsun. X 1 beraberdir. X'a X 2 beraberdir. 1 bölü x'a. Yani birbirinin tersidir. Bunların da hasılı ne edecek? Bunların da hasılı. X1 vurulsun x2. Görür ki, hakikaten de x'i vuran da 1 bölünsün x'a. X'lar buradan getdi. Cevap 1'e beraberdir. Demek ki, köşeler hasılı da burada serbest hattı beraberdir. Yani 3p minus 17. 3p minus 17 beraberdir. X1, x2'nin hasılı. O da 1'e beraberdir. Buradan da 3p beraberdir. 1'in üzerine 17 gelir. Mənfi 17 sağ tarafı geçirsen 1 üstü 17, 18. P de beraberdir. 18 bölünsün 3. 6. Bizden ne istedir? P vurulsun. K hasılın. P'ni 6 tamışıq. K'nı 4 tamışıq. 6 4'ün 24. Cevap 24. Bu şekilde. Sonra 25. suala baxaq. Cədvəldə texniki ve humanitar fənlər gruplarından təhsil alan kız ve oğlanların sayı verilib. Humanitar fənlər grupundaki kızların sayı texniki fənlər grupundaki oğlanların sayının hansı hissəsinin təşkil edir? Deməli cədvəldə görürük ki, əvvəlcə texnikini yazaq. Texniki fənlərdən 3Y'dən oğlandı, 6X'dən qızdı. 6X sayda qızdı. Cəmləri edir 90. Burada her tərəfin əvvəlcə 3-ə bölüb sadələşdirək. Hələ digər tərəfə keçmədən öncə. 3-ə böldüm hər tərəfin. Y plus 6x 3-ə bölsək 2x, 90 da 3-ə bölsək 30. Hələ bu birinci tənliyimizdir. Yəni bunu sadələşdirdik. Bunu sadələşdirdik. İkinci tərəfdən də humanitar fənlərdə deməli Y sayda oğlandı, X sayda qızdı. Bunların da cəmi verib 20. Bu iki sistem tənliyini aldıq. Tərəf-tərəfə bunu çıxaq. Y-dən Y çıxsa 0, 2x-dən X çıxsa X, 30-dan da 20 çıxdı 10. X tapdım 10. X 10-dursa, tutaq ki, ikinci tənliyi də yerinə qoysaq, Y-də olacaq. Y-nin qiyməti X 10-dur. Yerinə qoyuruq. Y də buradan bərabərdir. 20 çıxsın 10. X və Y-nin hər biri 10-dur. Bizdən nə soruşur?
Humanter fenler grubunda kızların sayı. Humanterdaki kızlar ne kadardı? X sayıda. Yani X sayıda humanterdaki kızlar 10. Teknik fenler grubunda ise olanların sayı. Teknikteki olanların sayı da olacak 3Y. 3Y de beraber olacak 3 vur 10. Yani 30. Sayın hansı hissəsini təşkil edir? Yani 10-30'un hansı hissəsidir? 10 bölünsün 30. 3 də 1. Aha, sonuncu sualda izah elədi. Uşaqlar sağ olun, bu qədər. Gələn görüşlərə dək. Əgər hər hansı bir sualda hesab səhvim olduysa, üzrü sayın.